Tanınmış stilist Anar Ağakiyev, xalq artisti Agün Kazımovanın xarici görünüşünü sərt şəkildə təhqir edib. Qafqaz İnfo xəbər saytı bildirir ki, Anar Instagramda Agünün videosuna belə yazıb. Qoca transa oxşuyur. 53 yaşında Azərbaycanlı xanım belə görünməməlidir. Hər şeyin ədab üsulu var. Həyatda ən çəkindiyim şey yaşlananda Allah ağlımı almasın deyə stilist yazıb. Lakin onun bu fikirlərini bəyənənlərlə yanaşı tənqid və təhqir edənlər də az olmayıb. Onlar Anarın bir vaxtlar Aygün Kazımova ilə işlədiyini də nəzərə çatdırıblar.